Azərbaycan Prezidenti İlham Əliyev dekabrın 21-də Türkiyənin Energetika və Təbii Sərvətlər Naziri Fatih Dönməzi qəbul edib. Görüşdə Azərbaycanla Türkiyə arasında dostluq, qardaşlıq münasibətlərinin bütün sahələrdə daim inkişaf etdiyi vurğulanıb. Enerji sahəsində əməkdaşlığın ötən illərdə olduğu kimi davam etdirilməsi məmnunluqla qeyd edilib. Söhbət zamanı Azərbaycan və Türkiyənin birgə həyata keçirdikləri qlobal enerji layihələrinin əhəmiyyəti qeyd olunub. Nazir Fatih Dönməzin səfərinin enerji sahəsində əməkdaşlığın inkişaf perspektivlərinin müzakirəsi üçün yaxşı imkan olduğu bildirilib. Görüşdə Bakıda keçiriləcək Azərbaycan-Türkiyə 1-ci enerji forumunun ölkələrimiz arasında energetika sahəsində əməkdaşlığın genişləndirilməsi, yeni istiqamətlərin müəyyənləşdirilməsi, konkret layihələrin müzakirəsi üçün yeni bir platforma olduğu bildirilib.